Bəli, humanitar ateşkəs razılaşmasının növbəti dəfə, yəni üçüncü dəfə pozan düşmən Laçın şəhəri istiqamətindən Laçının Səfiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini, eyni zamanda Tərtər şəhərini və rayonun kəndlərini artilleriya ateşinə tutub və biz ətraflı məlumat almaq üçün əməkdaşımız Habil Aslanoğluya bağlanacağıq. Hər vaxtın xeyir olsun Habil. Necədir vəziyyət, son durum? Biz qoşunların qaşı durma xəttinin Tərtər istiqamətindəyik hazırda. Sizin də qeyd etdiyiniz kimi Ermənistan silahlı qüvvələri bugün səhər saatlarından başlayaraq 8-9-da işləmiş 5-7 dəqiqə kənd sakinlərin bunu deyir. Yenə yaşayış məntəqələrini, yenə mülki əhalinin olduğu yerlər ateşə tutuldu. Hazırda Tərtərin Hüsənli kəndindəyik. Dayandığımız ev Nəsimi Hüseynova məxsus bir evdir. Gördüyünüz kimi hesab edirəm ki, bu onların 7 nəfərlik bir ailə üzvlərinin yaşadığı evin yataq otağıdır. Hazırda mənim dayandığım yer isə güman edirəm ki, bura evin mətbəxidir. Yəni Ermənistan silahlı qüvvələrinin atdığı raket mərmisi evi tamamilə dağıdıb və yararsız hala salıb. Bu mətbəx olduğunu buranın bu parçalanmış qazan parçasından belə müəyyən edirik ki, bura mətbəxtdir. Yəni gördüyünüz kimi ev tamamilə dağılıb. Hazırda biz kənddə çəkilişlərimizi davam etdiririk. Ermənistan silahlı qüvvələri yenə biz kənddə olduğumuz müddətdə ağır artilleriyadan istifadə etdi və yenə də mərmilər atdı. Amma təbii ki, kənd sakinləri artıq qarşıda erməni kimi terrorçu bir dövlətin, erməni kimi terrorçu bir hakimiyyətin, terrorçu bir ordunun olduğunu bilirlər. Bu səbəbdən özlərini qorumağı, daldalanmağı, saxlanmağı bacarırlar və qarşıda onları qoruyan Azərbaycan ordusuna güvenirler, inanırlar. Bu sebepten de kentte hayat öz akarıyla devam edir. Sadece kendin sakitliğini pozan, karşıda olan Ermənistan ordusu Ermeni təxribatlarıdır. Selmine. Abi çok sağ olun. Teşekkür ederim.